Yevlaqda 3 çörək istehsalı müəssisəsi fəaliyyət göstərir. Onlardan birində çəkiliş apardığımız bu müəssisədə gündə 20 tondan artıq çörək istehsal edilir. Çörək bişirmədə istifadə edilən un yerli xammala əsaslanır. Çörəyin bişirilməsi isə Çexiya və Almaniyadan alınan avadanlıqlar vasitəsilə yerinə yetirilir. Bizdə tunel tipli, yəni peçlərdir. Bu peçlərdə ən müasir texnologiyadan istifadə olunur. Çörəyin tam bişməsinə nəzarət olunur və bunların həm də istehsal gücü də demək olar ki, tam bizim istəyimizə cavab verir. Hava şəraiti və digər bu kimi amillər də müəssisənin işində çətinliklər yaratmır. İşıq oldu, olmasa da bizim müvafiq generatorlarımız var. Yəni, əvvəllər olurdu, hadisa hava dəyişirdi, yağış yağırdı, məsələn, əhalidə çörəyə qarşı bir tələbat yaranırdı və çörək tələbatı ödənmirdi. İndi ümumiyyətlə çörək tələbatı tam şəkildə ödənilir. Rəqabət olduğundan çörəyin çəkisi və qiyməti də nəzarətdə saxlanılır. 450-460 qram çəkisi olan çörək pərakəndə satış məntəqələrinə 20 qəpiyə təklif olunur. Mağaza və digər yerlərdə çörəyin bir ədədi əhaliyə 25 qəpiyə satılır. Zavodda istehsal olunmuş məhsul Yevlaqla yanaşı Bərdə və Ağdaş şəhər sakinlərinin də çörəyə olan tələbatının ödənməsinə yönəldilir. Rəhman Əsədov, Şaban Cəfərov, Yevlaq.